Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Süleymanlı kontingentinin müvəqqəti yerleştiği Azərbaycan ərazisindeki Ermənistan Silahlı Qüvvələrinin birləşmələri Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerleşen mövqelerini artilleriya qurğularından atəşə tutur. Bu barədə bir qaza Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülür.